Görəsən kim uçurtdu evləri? Bəlkə yekə fil gəlib xortumuyla dağıdıb. Fil? Yox, inanmıram. Fillər xeyirxahdır. Bəlkə əjdaha, alov püskürən əjdaha. Nə danışırsan? Əjdaha uşaqların yaşadığı evi yandırmaz. Tapdım, dinozavr, dağ boyda dinozavr. Yox, düz tapmadın. Dinozavrlar çoxdan yox olub. Onda düşünmək lazımdır. Ən böyük heyvan hansıdır? Ən vəhşi, ən qəddar, ən yırtıcı. Pıçıltılar. Əslində təbiət pıçıltılarla doludur. Biz eşitmədiyimiz pıçıltılarla. Səsini insana çatdıra bilməyənlərin pıçıltısı ilə. Arzularını səmaya ötürənlərin, istəklərini ağ gümüşü buludlara pıçıldayanların səsi ilə. Çiçəklərin, böcəklərin, küləklərin pıçıltısı ilə. Quşların, daşların, yağışların pıçıltısı ilə. Terora, müharibəyə yox demək istəyənlərin pıçıltısı ilə. Bu kitab sözsüz danışanların pıçıltılarından bəhs edir. Pıçıltıları sözlərə çevirib çatdırır. Bu kitab bizim görmədiklərimizdən, eşitmədiklərimizdən danışır. Anladır ki, terror və müharibə təkcə insanları deyil, bütün canlı və cansızları məhvə aparır.